Xoş gördük. Valyuta azı olaraq bu dəfə maraqlı bir biznes üzərindən qonağımız var. Deməli, izləyirsinizsə, Ernst Young şirkəti tərəfindən Azərbaycanda hər il İlin İş Adamı müsabiqəsi keçirilir. Bu il həmin müsabiqənin qalibi bir cütlük oldu. İlyas və Mehri Əhmədovlar. Deməli, onların biznesi Azərbaycanda ilk dəfə mavi gilə yetişdirilməsi ilə bağlıdır. Və yəqin ki, sosial şəbəkələrdə də çox qarşımıza çıxır ki, mavi gilə yetişdirilir. Hətta onlar təklif edirlər ki, biz sizin üçün də bu biznesi qura bilərik. Onların müxtəlif məhsulları ilə qarşılaşırıq sosialda tez-tez və onlar bu il İlin İş Adamında qalib oldular. Düzdür, Mehri xanım bugün qonağımız deyil, amma İlyas bəylə bu biznesin necə başlanması, hətta biz onların araşdıranda, saytlarında və s. görürük ki, çətin bir yoldan keçərək bu məhsulun Azərbaycanda yetişdirilməsinə nail olublar. Ona görə maraqlı bir tarixçə var, ondan danışacağıq. Xoş gördük İlyas bəy. Xoş gününüz olsun. Çox sağ olun dəvətinizə görə. Biz də öz növbəmizdə Valyuta azı izləyirik və sizə də gələcək işlərinizdə uğurlar arzu edirik. Səhifənizə məhsulla bağlı bir məlumatımız var idi, amma sizin barənizdə də bir araşdırma apardıq. İstəyərdim sizlə bağlı başlayaq. Deməli, araşdıranda təhsiliniz idarə etməklə bağlıdır, karyeranız telekommunikasiya sahəsində olub uzun illər və bu gün öz biznesinizi qurmusunuz. Maraqlıdır, bu yol necə başladı, necə dəyişdiniz? Fərqi yoxdur hansı yoldan başlayırsan. Yetər ki, yanaşmanda təfəkkürlü olmaqdır. Çünki hər bir işi dərindən analiz edərsənsə və orada əzmkarlıq göstərərsənsə, vaxtı ikən istədiyin nəticəni belə deyək də, əldə edə biləcəksən. Mən şəxsən heç bir elmdə bir kəramətə inanmıram. Mən inanıram ki, orada bir xronologiya var, bir addımların ardıcılığı olmalıdır və dərin analiz olmalıdır. Ona görə telekommunikasiyadan başlayıb kənd təsərrüfatına keçmək çətin səslənsə də, amma reallıqda hər ikisi də böyük əzmkarlıq tələb edirdi və yanaşmanı yetər ki, dəyişməyəsən. Amma uğur əldə etmək üçün bu işin digər tərəfidir. Bu mən təhsilimi Azərbaycan Dövlət Neft Akademiyasına qəbul olanda İdarəetmə fakültəsinə qəbul olmuşdum. Orada 2 il təhsil aldım. 2 il ərzində də paralel olaraq işləmə imkanı oldu məndə. Yarım ştat deyək. Və sonra istədim ki, xarici təcrübədən də yaralanım və təhsilimi Almaniyada davam elətdirdim. Davam elətdirmək də demək olmaz. Demək olar ki, sıfırdan başladım. Azərbaycandakı təhsili yarımçıq qoydunuz, getdiniz Almaniyada təhsilə. Azərbaycandakı təhsildən mənə qalan bugünkü gün mənə həyat yoldaşımdır. Təəssüf ki, bugünkü biznes ortağınız həm də. Bizim uğurlu biznes hekayəmizin bir yerdə başlamağında onun da böyük rolu var. Necə ki, orada bu gün çalışan hər bir əməkdaşın bunu da vurğulamaq istəyirəm. Bəli, təhsili mən davam elətdirdim yenə də İdarəetmə fakültəsində Almaniyada. Bakalavr dövründən sonra, 2 ildən sonra Azərbaycana döndüm və telekommunikasiya sahəsində mən fəaliyyət göstərdim və işə başladım. Hətta bir hekayəni də danışım. Ernst Young'ı vurğuladınız. Geri dönərkən mən demək olar ki, Ernst Young'a işə düzəlmək ərəfəsində idim. Sadəcə olaraq orada mən səmimi olaraq etiraf etdim ki, mən 1 ildən sonra yenə təhsilimi magistr səviyyəsində davam etdirmək niyyətindəyim. Bu təbii ki, alqışlandı Ernst Young'ın tərəfindən, amma bildirdilər ki, bizə uzun müddətli bir kadr lazımdır, belə deyək. Ona görə təəssüf ki, ora qəbul olmadım. Bəs siz dediniz, Azərbaycandakı təhsili yarımçıq qoydum, xarici bir təhsil təcrübə üçün getdiniz. Azərbaycandakı təhsiliniz, belə deyək də, çox vaxt necə olur? Ödənişli əsaslardan idi, ödənişsiz idi. Ümumiyyətlə, neçə balla qəbul olmuşdunuz? 591 balla qəbul olmuşdum. Həmin vaxt o fakültə artıq ingilis dilli fakültə idi, 2 ildə açılmışdı. Sadəcə olaraq inamım çox böyük idi o fakültə, elmi qazanc baxımından deyək. Amma praktikada gördüm ki, biraz fərqlidir mənim, belə deyəm də, gözləntilərimdən. Ona görə 590 bal toplasanız belə yarımçıq qoyub getdiniz. Bəli, bu dəyərdir ona. Hansı fərq oldu aldığınız təhsildə? Fərq dünya görünüşü fərqlidir. Ümumiyyətlə, orada aldığım təhsildə demək olar ki, gündəlik biz teoriya üzərindən yox, praktiki həllər üzərindən təhsilimizi alırdıq və həmin anda bu 2007-ci, 2009-cu illərdə bilirsiniz ki, həmin anda ipoteka
krizisi dünyada baş vermişdi və o krizisi biz elə universitetdə oxuyarkən dərindən araşdırıb öz kitablarımızda oxuduğumuz teoriyanı bu krizisin hansı tərəfində, hansı səbəbdən baş verdiyini də təhlil aparırdıq. Bu əslində çox düzgün yanaşmadır. Çünki əgər sən hər hansısa bir biznesi idarə etmək istəyirsənsə, bir çox amilləri nəzərə almalısan. Teoriya bu işin bir başlanğıcıdır. Amma yanaşmanı belə deyək, formalaşdıran, dəyərləri formalaşdıran həmin o şirkətlərin qarşılaşdığı müxtəlif problemlərdir və onların həllidir. Bunlar problem çoxdur, həll variantları çoxdur. Sən oradan ən optimalını özü üçün bir ibrət dərsi kimi almalısan. Yəni təqaüdlü təhsil qazandınız orada, yoxsa artıq orada ödənişli idi? Yox, orada ödənişli idi. Təqaüdlü, amma təqaüd orada deməli sıfır ödəniş olmasa da endirimli ödəniş bəli qazandım. Azərbaycandakı universitetdə təhsiliniz ödənişli idi? Bəli, az da olsa ödənişli idi. Çünki ingilis dilində idi. Amma Almaniya fərqi ilə götürəndə məbləğ böyükdür. Bəs bunu necə qarşılayırdınız? Almaniyada imtahan verdim. Bu imtahanın nəticəsində mənə endirim olundu və yenə də məbləğ çox deyək də çox da az deyildi və anamdan mənə qalan bir ev var idi. Onu qərara gəldik ki, sataq və onun belə deyək də ilkin vəsait kimi mən onun təhsilimi ilk ilmi bağladım deyək xərclərini. Sonra da atam orada mənim illik xərcimi, növbəti ilin təhsil haqqlarını mənə atam kömək elədi. Və sağ olsun atam, o hətta istədi ki, mən magistr pilləsini də qazanım digər ölkədə və davam elətdirim. Bugünkü günü çox hesab edirəm ki, o təhsilləri 2 fərqli ölkədə alıb Azərbaycana qayıtmaq mən uğurlu addım kimi özümdə görürəm. Yəni təhsil üçün evi satmağa dəyərdi? Əlbəttə dəyər. Elm üçün xərcləməyə heç vaxt gərək əsirgəməyəsiniz əlinizdə olan. Yəni bu ən böyük belə deyim də kapital yatırımı elmdir. Getdiniz, təhsil aldınız, gəldiniz Azərbaycanda 1 il işlədiniz, sonra magistr təhsili üçün Britaniyaya getdiniz. Bəli. Sonra 1 ildən sonra oradan qayıdarkən yenidən mən bərpa olundum telekommunikasiya sahəsində həminki Caspian Mobile şirkətinə. Orada 2 il çalışandan sonra artıq şirkətdə uğurlu addımlar olduğundan şirkətin səhmdarları başladılar yatırımlarını diversifikasiya eləməyə müxtəlif sahələrə. Sahələrdən də biri istixana kompleksi idi, Zirədə yerləşən Zirə Agro şirkəti. 10 hektarlıq istixana tikildi, pomidor istehsalından bağlı. Sonra təəssüf deməkdir, bu iqtisadiyyatın bir anıdır. Krizis baş verdi və bilirsiniz ki, 2014-dən sonra devalvasiya oldu. Bu mənfi təsir göstərdi, sözsüz ki, telekommunikasiya sahəsində. Amma qida sahəsində hər zaman tələbat var və məni səhmdarlar qərara gəldilər ki, həmin Zirə Agroda direktor vəzifəsində mən davam edim və 8 il orada mən çalışdım. Orada da təfəkkürlü yanaşdım, çalışdım ki, dərindən analiz edeyim hər bir addımı və düşünürəm ki, bu gün mənim uğurlu bizim ailə olaraq addım atmağımızda Zirə Agroda olan təcrübənin böyük rolu var. O prosesi gördünüz artıq. Bəli, o proses fərqli olsa da bugünkü bizim gördüyümüz işdən, düzdür, kənd təsərrüfatı olaraq eynidir, amma biznes konjunkturası olaraq tam fərqlidir. Siz telekommunikasiyada gördüyünüz iş nədən ibarət idi? Orada sırf idarə etmək idi və xaricdən cihazların gətirilməsi idi və Azərbaycanda onun tədarükü ilə məşğul idik, distribusiyası ilə məşğul idik. Bəs sizi Zirə Agroya idarəçi qoyanda düşünmədiniz ki, telekommunikasiyadan istixanaya getmək mənim üçün necə olar? Hər bir halda düşünmədim, çünki mən yeni çağırışlara həmişə müsbət yanaşıram. Çünki bugünkü gündə mən fikirləşirəm ki, bir yerdə çox çalışırsansa, orada davamiyyətli inkişaf yoxdursa, bu mənə mənfi təsir göstərir. Mən hətta deyərdim ki, biznesə mən başlayıram mənfi təsir göstərməyə. Ona görə daimi inkişaf mənə lazımdır və idarə etmə hər yerdə eynidir. İnsanlar hər yerdə eynidir. Yetər ki, sən orada dərindən analiz edib, oranın biznes tələblərini başa düşüb, artıq oranın belə deyək də qayda qanunlarına uyub oynayasan. Yəni oyunçu olmaq hər yerdə rahatdır, sadəcə yanaşman düzgün olmalı. Əslində Azərbaycanda istixanada məhsul yetişdirilməsi ilə bağlı düşünsək,
yetişdirilməsi və xaricə ixracla bağlı baxsaq, başqa məhsullar daha çoxdur. Məsələn, bayaq pomidor məsələsini dediniz və bu sahədə də biznes qura bilərdiniz. Niyə digər məhsullar yox, sırf mavi gilə seçildi biznes üçün? Çox yaxşı sualdır. Öncə qeyd etdiyim kimi çağırış mənə və bizim ailədə çox gözəl qarşılanır. Biz dedik ki, bu dəfə çağırışımız artıq sahəni dəyişmək yox, Azərbaycanımıza bir yenilik gətirməkdir. Və həmin dövrdə 2016-15-ci illərdə mövzu ictimaiyyətdə superqida mövzusu gündəmdə idi və həmişə superqidanın ön səhifələrində mavi gilə dururdu. Biz baxanda ki, bəs niyə mavi gilə Azərbaycanda yetişdirilmir, səbəbləri nədir? Araşdırarkən başa düşdük ki, bəli, çətindir, amma elmi yanaşsaq, üsulları fərqli tutsaq, bu mümkündür. Və mən düşündüm ki, həm də bu ilkin olaraq istixana qədər çox kapital tələb etmir. İstixana özü çox böyük kapital tələb edir. Banklar cəlb olunmalıdır, subsidiyalar dövlət cəlb olunmalıdır, təşviqlər olmalıdır. Burada kiçik bir vəsaitlə başlamaq olar və o kiçik bir vəsaitlə başlayarkən də fərqli data toplaya bilərsən və onun üzərində artıq uğurlu bir təməl quraraq biznesi davam etdirə bilərsən. Maraqlıdır ki, siz danışanda hiss olunur ki, ətrafınızda müəyyən səhmdarlar, biznes adamları və s. olub, amma siz ortaq olaraq xanımla başlamısınız. Niyə xanımla ortaq olaraq bu işə Çünki girdiniz? bu fikir məndə ilk gündən olanda bu fikrin formalaşması ayrı bir mövzudur. Amma bizim ailədə artıq bu fikir olanda ən çox mənə həyat yoldaşım inanırdı. Bunu kiməsə danışanda ikna etmək biraz çətin idi. Çünki hər kəs fikirləşirdi ki, Azərbaycanda yoxdur. Bu qeyri-ənənəvi bir yanaşmadır. Kimə satacaqsan sualı, necə yetişdirəcəksən sualı, axı bunu heç kim eləməyib. Mən də başa düşürəm ki, hər bir iş bir addımdan başlayır. Bu addımı mən atmalıyam. Bəli, o addımdan öncə biz düzgün yanaşmalıyıq və biz yetərincə 2 il biz araşdırmaya sərf elədik. 2016-dan 18-ci ilə qədər. Və xanımım hər zaman mənim yanımdaydı. Hətta xanımımla da bərabər o işdə ilk gündən çalışan hər bir əməkdaş bizim attığımız addımlara inanırdı. Yəni mən xanımımla başladım, amma bizim ailəmiz çox böyüdü. Bu gün orada çalışan hər bir əməkdaş mən bir ailə kimi təsəvvür edirəm və qəbul edirəm. Çünki onlar biznesin uğursuz vaxtlarında həmişə inanıblar. Çox uğursuz vaxtlarımız olub, ziyan elədiyimiz illər olur. İlk addımlar həmişə çətin olur. Ümumiyyətlə ilk necə başladınız? O dediniz ki, bir 2 illik araşdırma dövrü olub. Nəyi araşdırdınız, necə araşdırdınız, harda araşdırırdınız? Çünki Azərbaycanda da istehsal prosesi yox idi. Düz deyirsiniz. Bu 10 il bundan qabaq ümumiyyətlə nəyinsə araşdırması bugünkü kimi asan deyil. Bu gün rahatdır. Müxtəlif süni intellekt üsulları var ki, sənə lazım olan cavabı adaptasiya edib verir. Həmin illərdə təəssüf ki, biz bunu dərindən araşdırmaq üçün həmin ölkələrə getməliydik. Bu Çilidir, Niderland ölkəsidir, İtaliyadır, İspaniyadır. Həmin ölkələrdə də seminarlar təbii ki, yerli dildə olurdu. Yəni Çilidə isə bu İspan dilində idi. O da bir şanslıyam ki, həyat yoldaşım İspan dilini yaxşı bildiyi üçün seminarlarda biz vaxtımızı sərf edərkən biz dərindən analiz apara bilirdik. Sadəcə olaraq biz bir şey başa düşdük ki, bu da yenə də Ziraaqrodan təcrübəyə əsaslanaraq məlumatları toplayıb Azərbaycanda biz bunları öz üsulumuzla tətbiq eləməliydik. Çünki onların hər hansı birini dinləyib bu adımı atsaydıq, biz bunu, bu hekayəni danışa bilməzdik. Nə mən, nə yoldaşım da burada otura bilməzdi də. Yəni bizə lazım idi ki, Azərbaycana o üsulları adaptasiya edib Azərbaycan üçün ideal bir çeşid yetişdirmə üsulunu tətbiq eləyək. Ona görə də o 2 illik təcrübədən sonra biz qərara gəldik ki, 11 çeşid gətirəcəyik və 4 fərqli üsulla onları yetişdirəcəyik. Bu toplamda 44 kombinasiya deməkdir də, yəni. Bu 44 kombinasiyadan bu gün bizdə həmin 2020-ci ildə cəmi 3 çeşid özünü doğrultdu. Ümumiyyətlə bioloji baxımdan, iqtisadi baxımdan cəmi 2 çeşid uğurlu oldu.
Sonra biz düşündük ki, iki çeşid Azərbaycan üçün ümumiyyətlə dünya bazarına çıxmaq üçün yetərli deyil. Biz qərara gəldik ki, işimizi uğurlu davam etdirmək üçün və ixrac yönümlü qurmuşduq zaten ilk gündən işimizi. Biz düşündük ki, cənubi çeşidlərdə denəyək. Halbuki cənubi çeşidlər normalda daha isti ölkələrdə tətbiq olunur. Yenə də biz səfərlərdən qayıdarkən bizdə təəssürat yaranırdı ki, yox, bunu etməli deyilik. Qısa bir araşdırma elədik. Sadəcə bu araşdırma bizdə 6 ay aldı. 6 ay hər gün qış aylarında, yəni soyuqlar düşən aylarda, belə deyək də, payız qış aylarında biz temperaturu izləyirdik. Həmin siyəzəndə bizim sahəmizdə və başa düşdük ki, o toplanan bitkinin dinlənmə saatı var. Həmin o toplanan saat cənubi çeşidlə, deməli şimali çeşidin düz ortasındadır. Biz fikirləşdik ki, niyə də yox? Biz elə uşaqlıqdan həmişə coğrafiya dərsində Azərbaycanın 9 iqlim güşəsi, Azərbaycanın kənd təsərrüfat zənginliyi, torpağı yaxşı. Biz fikirləşdik ki, bu elə belə deyilməyib. Yəni bunun da arxasında müəyyən bir belə deyək də səbəblər var. Biz düşündük ki, dənəməyə dəyər. İlk 2 ilimiz çox uğursuz oldu. Hətta mən yadımdadır, 2021-ci il idi. 7000 bitki bir ayın içində desək məhv oldu yəni. Məhv oldu. Bunu indi gülərəkdən deyirik, amma həmin vaxt emosional bizim belə deyək də durumumuz heç də yaxşı değildi və cəmi bir üsulumuz qaldı. Ümidimiz də ona çox az idi. Açıq. 2022-də həmin üsulla biz cənubi çeşidi də Azərbaycanda yetişdirə bildik və bu gün rahat biz bəyanatla deyə bilərik ki, Azərbaycanımızda həm şimali, həm cənubi çeşidi bir nöqtədən istehsal etmək olur. Yəni ki, yetişdirmək olur daha doğrusu desək. Və artıq bundan sonra biz həmin cənubi çeşid sahəsini biraz da böyütdük. 10 hektara çatdırdıq. Bugünkü gün bizim 25 hektar əkin açıqda əkin sahəmiz var, mavigil əkini, eləcə də 5 hektar istixanada. Və biz yenə də bundan öncə vurğuladım ki, bizə daimi inkişaf tələb edən şirkət kimi biz artıq başladıq bunu istixanalarda testini aparmağa, artıq lisenziyalı çeşidləri çalışıb Azərbaycana gətirmək və Azərbaycan qanunvericiliyi ilə uyğun olaraq o müəyyən hüquqi proseslərdən keçirmək. Çünki bilirsiniz ki, Amerika çeşidlərinin, Avropa çeşidlərinin qeydiyyatı çox qəliz olur. Bu 3 il bizdən zaman aldı. Yəni bir çeşidi gətirmək. Biz başa düşdük ki, dünya bazarında rəqabət aparmaq üçün o çeşidlər bizə lazımdır. Çünki artıq dünya bazarında, xüsusən də Avropa bazarında alıcılarımız artıq hansı çeşidi bizə tədarük edəcəyini soruşurlar. Yəni sırf mavigilə olduğunu onlar üçün o böyük əhəmiyyət kəsb etmir. Yetər ki, lazım olan çeşidi verəsən. Bayaq danışanda ki, bu işin maliyyəti ilə bağlı danışanda dediniz ki, istixana ilə başlasaydınız çox böyük maliyyə lazım idi bir biznes qurmağa. Ümumiyyətlə bu biznesi qurmaq üçün nə qədər maliyyə lazım oldu? İlkin başlamaq üçün. Mən yadımda 182 min manat vəsaitlə başladıq. Sözsüz ki, bundan əlavə olaraq dövlətimizin dəstəyi oldu çox böyük, subsidiyalarla. Eləcə də Amerikadan biz qrant əldə edədik. Bu kifayət elədi ki, biz ilk hektar yarımımızı başlayaq, torpağımızı alaq və sonra isə bizə tədarükçülərimizlə artıq biz elə bir anlaşma qurduq ki, məhsul çıxdıqca, vəsait əldə etdikcə biz borclarımızı bağlayacağıq onlara. O ilkin dönəmdə nə qədər itirdiniz o test dönəmi deyək? İlkin dönəmdə, yenə deyim, yoldaşımla mən əmək qalmırıq. Demək olar ki, bunu qoyaq qırağa. Sırf əmək haqqıdan biz itirdik. O da ki, mən itki deməzdim. Hər bir itki bizim üçün yeni bir imkanlar yaradır. Nəyisə öyrənirik. Yəni sadəcə olaraq yaxşı ki, hər bir səhv atdığımız bizim elə ilk 3 ilimizdə oldu. İndi yox. Çünki təməli demək ki, düzgün qura bildik. Bəs məhsuldarlıq necədir bu məhsulun Azərbaycanda?
yetişdirirsiniz? Tutaq ki, məsələn, 1 hektardan nə qədər məhsul əldə edə bilirsiniz? İlkin bizim biznes planımıza əsasən orada istədiyimiz rəqəmin 1 il gecikməklə biz nail olduq. Çünki sınaqımız uğurlu olmurdu, ilkin nəticələri. Bugünkü günü biz Azərbaycanda uğurlu çeşidlərimizdən 17-20 ton arası hektardan biz məhsul alırıq. Bu məhsul Azərbaycan bazarı üçün daha çox ixracla gəlirdi və indi özümüzdə yetişdirilir və əvvəl biz bu məhsulu daha bahalı görürdük və bayaq biz söhbət eləyəndə siz dediniz ki, çalışırsınız ki, qiyməti daha aşağı. Ümumiyyətlə məhsulun başa gəlmə maliyyəti sizə necə olur və bu məhsul niyə bahalı olur? Və dediniz kampaniyalar eləyir. Biraz bunlardan da danışaq. Tamam. İlk öncə vurğuladığım kimi super qida olduğundan məhsulla biz Azərbaycanda həmin dövrdə maraqlananda 100 qramı 9 manata başa gəlirdi. Təbii ki, bunun arxasında onun maya dəyərinin formalaşmağı da durur. Çünki uzaq bir ölkələrdən gəlir Azərbaycana. Amma Azərbaycanda da bunu yetişdirmək eləcə o qədər də asan deyil. Çünki asan olsaydı biz birinci ildən rahat məhsul alardıq. Burada deməli bitkinin məhsul nisbəti var. Çünki məhsulun bir bitkidən verəcəyi çəki bitkinin özündən 5 dəfə azdır. Yəni məsəl üçün çiyələyə siz baxsaz, orada verəcəyi məhsul bitkinin ağırlığından 5 dəfə çoxdur. Burada əksinədir. Bu bir. İkincisi, burada hər hansı bir stimullaşdırıcı mineral mı deyək və yaxud da hər hansı bir digər üsullara istifadəsinə çox həssasdır. Yəni biz azot istifadəsi demək olar ki, minimumdadır. Nitrat deyək də azot dedim. Və bu da yekunda onun super qida olmasına gətirib çıxardır və məhsulu 1 kildan biz başlayırıq yığmağa hardasa 500-700 qram ilk illərdə, sonra bu maksimum sıxlıqdan asılı olaraq 2-3 kilo arası hər kildan və çeşiddən asılı olaraq yığa bilirik. Bugünkü günü Azərbaycanda biz başlamadan öncə Azərbaycanda mavi gilə o qədər də tanınmırdı. Mavi gilənin demək aylıq bazarı hardasa 700 kilo civarındaydı. Bu gün biz rahatlıqla deyə bilərik ki, mövsüm vaxtı, yəni yay aylarında aylıq tədarük 10-12 tondur bizim məhsulun. Bu o deməkdir ki, yetərincə Azərbaycanda 8 il ərzində şirkət tərəfindən maarifləndirici marketinq, digər proqramları biz tətbiq eləmişik, insanlar qidalarına fikir versinlər. Düşünürəm ki, bu əmək çox gözəl nəticə verdi bizim bazarda və bugünkü günü artıq mavi giləni hamı tanıyır. Hətta deyim sizə, mavi gilə adı yox idi Azərbaycanda. Bəli. Bunu da bizim şirkət Dilçilik İnstitutuna, mənim yadımda da çox maraqlı bir əhvalatdır. Dilçilik İnstitutuna biz müraciət etdik. Orada müraciət edən vaxtı siz öz tövsiyənizi də verirsiniz ki, Latın adı verilir və Azərbaycanda bu hansı adla gedə bilər və niyə bu adın verilməsinin tərəfdarıyıq. Biz əmin idik ki, mavi gilə adı veriləcək və lüğətə də belə salınacaq. Çünki insanların leksikonunda artıq mavi gilədir, mağazalarda mavi gilə kilo ilə yazılırdı. Dilçilik İnstitutundan məktub aldıq ki, bunun adı qalxanvari tink veriləcək. Biz şirkət daxilində bir-birimizə baxdıq ki, biz bu adla marketlərdə sata bilmərik, bəlkə əczanelərdə sata bilərik. Biz dedik ki, yox, təkrar məktub yazmayacağıq. İnsanlara bizim qaimələrdə mavi gilə qeyd edəcəyik. Hətta bu gün o qədər bu söz yayılıb ki, baxıram ki, bəzi yerlərdə mötərəzədə rəsmi olaraq qeyd olunur ki, mavi gilədir də. Yəni bunu düzü də budur. Çünki ingilis dilində blueberry, rus dilində golubika, Azərbaycan dilində mavi gilə olmalı. Yəni primitiv bir yanaşmadır bu və uğurlu da oldu. Bugünkü gündə də Azərbaycanda biz kampaniyaları edərək bu gün mavi gilənin kilosunu həmin o 100 qramını 1 manata qədər salırıq. Bizim maksimal satış qiymətimiz də 15-17 manat arası olur mövsüm vaxtı. Məhsulunuzun neçə faizini Azərbaycanda satırsınız? Çünki bu ilki rəqəmlərdə gördüm ki, 78 faizini xaricə ixrac etmisiniz. Bəs ümumi illər üzrə bu necə dəyişib? Yoxsa hər zaman xarici üstünlük? İllər üzrə məhsul artdıqca biz Azərbaycan bazarını qoruyub saxlayırıq, amma xaricə
bazar payımız, yəni tədarükümüz artır. Yəni get-gedə çünki məhsul artdıqca Azərbaycan belə deyək də geometrik həndəsə yanaşması ilə o qədər də artmır da Azərbaycan bazarı bizim məhsulun artışı qədər. Ona görə biz məcburuq daha da çox hər il xaricə tədarük edək. Bunu da xüsusi qablaşmalarda, xüsusi saxlanma şəraitində biz o məhsulların, çünki ixraca gedən məhsul yanaşması və onun yığım sonrası qulluğu tam fərqlidir. Tam fərqli yığılır, tam fərqli onun soyuq zənciri prosesi çox ciddi şəkildə ona riayət olunmalıdır bu prosesə. Və bugünkü günü biz Azərbaycandan 6 ölkəyə artıq ixrac etmişik və 4 əlavə ölkə də var ki, biz onu ehtiyat olaraq saxlamışıq. Çünki bizim satış dövrümüz çox azdır deyə biz çalışırıq maksimum qədər maliyyə yönümlü, harda daha əlverişli belə deyək də şərtlər varsa ona gedək. Hansı ölkələrə ixrac edirsiniz? Bugünkü günü biz bugünə qədər daha doğrusu deyim, deməli Körfəz ölkələrinə biz ixrac etmişik və edirik. Buradan şəhər olaraq Dubay və Dohadır. Rusiyaya ixrac edirik, Belarusiya ixrac edirik, Ukraynaya ixrac edirdik, Qazaxıstan və Özbəkistan. Sadəcə maraqlı dediniz ki, ixraca gedən məhsulun yığılması, qablaşdırılması fərqlidir. Maraqlıdır, Azərbaycanda satmaq sizə daha çox sərf eləyir, yoxsa ixrac etmək? Təbii ki, Azərbaycanda istəyərdik ki, daha çox sataq. Bu həm sərf tərəfindəndir, həm də prosesin daha çox asan olma tərəfindəndir. Çünki o əlavə qulluqlara ehtiyac qalmır, hansı ki, məhsulun mayasını bir qədər qaldırır. Amma o da öz biznesdə belə deyək, maliyyə baxımından üstünlüyü ondadır ki, biz onu çalışırıq daha da baha qiymətə tədarük edə bilək. Çünki o xüsusi qablaşmalara biz yetmirik. Ümumiyyətlə bizim şirkət daxilində siyasətimiz odur ki, və buna qismən də nail olmuşuq, qablaşmaların 90% təbii qablaşmalardır. Orada hər hansı bir plastik istifadə olunmur. Yəni recyclable qablaşma, yenidən istifadə oluna bilən qablardır. Və bunu da artıq xaricdəki partnyorlarımıza da tədarük edərkən başa salmışıq üstünlüklərini və onlar da görürlər ki, həmin qablaşmalarda məhsul rəf ömrü daha çoxdur. Və partnyorlarımızın da hər biri birbaşa supermarket şəbəkələridir. Yəni biz ortada olan vasitəçilərlə çalışırıq, iş qurmayaq. Çünki düşünürük ki, məhsul yetərincə çoxdur və bizim imkanımız var ki, bununla daha çox mənim həyat yoldaşım məşğuldur. Oturur gecələrlə o müqavilələri oxuyur. 60 səhifə, 70 səhifə. Mənim kitab oxuyuram, müqavilə oxuyur. O onun artıq sahəsidir. O belə deyək də o illərlə o münasibəti qurub supermarket şəbəkələri ilə, çünki bir illə alınmır o. Bu il məndə məhsul var deyə gəl məndən al. O yanaşma deyil. O bilir o işini çox yaxşı və yetərincə etimadlarını da doğrultmuşuq belə deyim də müştərilərimizin. İşləri aranızda bölmüsünüzmü? Bölmüşük əlbəttə. Mən daha çox sahədə vaxt keçirirdim. İndi də daha çox bitki ilə və gələcək çeşidlərlə daha çox maraqlanıram. Yoldaşım isə kommersiya və marketinq tərəfindədir o işin və düşünürəm ki, bu tandem yetərincə uğurludur. Məhsullarınızı gördüm, desəm mürəbbəsini gördüm və ümumiyyətlə hansı məhsullar var meyvə satışından əlavə? Meyvə satışından əlavə bizim mürəbbə, cem, bal, təbii balımız üçün bizim süni mayalanma qəti biz tətbiq etmirik sahəmizdə. Hamısı arılarla mayalanır və o arını da elə orada saxlayırıq, digər meşəyə falan yerə aparmırıq. Çünki satışda da biz deyə bilirik ki, əminliklə bu təbii mavi gilə çiçəyinin yığılmış baldır. Digər məhsullarımız çaxır olubdur bizdə. Amma mən yenə deyim ki, bu daha çox marketinq tərəfi, daha çox buradan pul qazanmaq niyyətimiz yoxdur. Bizim ana biznesimiz mavi giləni yerində elə tədarük edib satmaqdır. Dondurulmuş da olub bizdə, mavi gilənin qurusu da olubdur. Başa düşürük ki, bu o qədər də maliyyə baxımından əlverişli deyil. Yəni məhsulun özü daha gəlirlidir. Əlbəttə.
Deməli İlyas bəy, xanımla ortaq olmaq necədir? Xanımla ortaq olmaq deməzdim ki, çətindir. Bizim misalımızda deyə bilərəm ki, həm uğurludur, həm hər ikimiz də bilirik ki, bu bizim ikinci övladımızdır. Oğlumdan sonra Mavigilə, sonra qızım. Ona görə biz tam olaraq ailə olaraq bu işə fokuslanmışıq və bugünkü gün mənim oğlum da artıq yay tətillərini bəzən gəlir orada keçirir mənimlə. Məhsulun qablaşmasında fəal iştirak edir. Amma tövsiyəm odur ki, bu ailə bağını daha da möhkəmləndirir. Və əgər siz düşünürsünüz ki, burada hər hansısa bir ziddiyyatlar var, xeyr. Əgər yanaşma ədalətlidirsə biznesdə, onu xanımla gördün ya başqa bir adamla gördün, heç bir fərqi yoxdur. Sadəcə olaraq biz elə bu Ernst & Young müsabiqəsindən sonra və o dövrdə o 8 ildə yaşadığımızı biz ilk dəfə yadımıza saldıq. Heç vaxt oturub bir-birimizə danışmazdıq, yadına gəlin biz hansı yollardan keçdik, nədir. Çünki bu normal qəbul edirdik. Bu həyatın bir belə deyək də bir günü kimi qəbul edirdik. Necə deyim sizə? Yəni buna hər hansısa bir təkəbbürlü yanaşmamız da heç olmayıbdı ki, biz hər hansısa bir uğurlu addım atdıq və yaxud belə bir səhvlərimiz oldu, onun öhdəsindən gəldik. Amma bizi başa düşdük ki, bu bizi daha da, nigahımızı daha da möhkəm edir və biz onu davam etdirmək niyyətindəyik. Bu bizim ailəmizin bir parçasıdır. Bizim birlikdə gördüyümüz bu işdir və mən məsləhətim olardı ki, heç kim tərəddüd eləməsin həyat yoldaşıyla iş qurmaqda. Yəni ki, o ailədə bir-birini tamamlayan biznesdə də tamamlaya bilər. 100%. Yəni orada heç bir bu fərqli səslənsə də, yəni burada işçi, direktor münasibətləri deyil. Hər kəsin öz işi var, bölünür, hər kəs nəyisə yaxşı bacarır. Evimizdə də belədir. Yoldaşım daha yaxşı bişirə bilirsə, mən daha yaxşı yığışdıra bilirəmsə, niyə də yox? Yəni bu bir-birimizi tamamlamalıyıq hər bir işdə. Çünki bu önəmlidir və bundan da biz zövq alırıq. Bəs belə deyirlər, o ailədə nəsə bir problem olanda bir nəfər ən azından otsu olmalıdır və yaxud biznesdə deyirlər ki, ortaqların bir problemi olanda o ortaq məxrəcə gəlməyi bacarmalıdır. O hansı xüsusiyyətləriniz var ki, məhz ailədə də, biznesdə də ortaq nöqtəyə gələ bilirsiniz? Məncə həyat yoldaşım daha çox kompromisə gedən adamdır. Mən isə hər zaman tez qərar vermə, heç bir qərarı uzatmaq tərəfdarı deyiləm. Çünki kənd təsərrüfatında sənin oradakı məhsulun evindəki uşaq kimi bir şeydir. Yəni sən ona desən gözlə, qərarını uzatsan, o heç də yaxşı müsbət təsir olmayacaq. Yetər ki, qərarı verəsən, mənfi müsbət tərəfi o ikinci dərəcəli məsələdir. Və mən yadımdadır, belə deyək də, ağır illər olanda sahədə gəlirdim evə, yoldaşım da görürdü ki, kefsizəm. Çünki işdə sən o emosional qeyri-stabilliyi göstərsən, bu istər-istəməz səninlə çalışan insanlara da keçəcək. Onun işin emosional tərəfi. Orada çalışırsan hamını əksinə sakitləşdirməyə, motivasiya verməyə. Halbuki özün içində çox da inamın o qədər yoxdur da, nə qədər ki sən səslənirsən onların qarşısında. Evə gələndə həyat yoldaşımla danışarkən o deyir ki, narahat olma, 2 dənə gözəl övladımız var, evimiz var. Nə olsa da, nə baş versə də hər şeyi yenidən başlaya bilərik. Bu sözlər mənə rahatlaydı. Çünki elə olurdu ki, elə ilimiz oldu, mənim yadımdadır. 2022-ci il idi. Ani iqlim dəyişikliyi oldu. Aprel ayında temperatur 30-a qalxdı. Bütün sahəmiz çiçəklər hamısı açdı. 5 gün sonra temperatur düşdü 7 dərəcəyə. Bu məhsulun 70% itkisi deməkdir. Bundan bir təhər reabilitasiya mən elədim. Mən deyəndə şirkətimizdə çalışan hər bir insan, hər kəsə buradan təşəkkürümü bildirirəm. Çünki gecə-gündüz çalışdıq ki, reabilitasiya eləyək. Mayın 18-i indiyə kimi yadımdadır. Biz yarmarkadayıq yoldaşımla. Birdən zəng gəlir ki, müəllim, dolu yağdı.
Bütün məhsul. Bütün məhsul özü xırda dolu yağdığı üçün bütün məhsullarda belə deyək də cızıqlar saxladı. Onda elə getdim dərhal oradan yoldaşıma yazıram ki, yəni batdıq. Sezon mövsümümüz artıq bitdi. Mən artıq fikrimdə növbəti mövsümü fikirləşirəm. Yenə də məni sakitləşdirdi. Mənə gəlir ki, bu bayaq vurğuladığınız su məsələsi. Bu taraz çox önəmlidir. İkimiz də eyni yanaşsaq, bəlkə də bu dəqiqə heç bir yaxşı bir nəticə verməzdi və ailədə də müəyyən problemlər yaradardı. İnsanlar deyir, biz fərqli insanlarıq, biz bir-birimizlə yola getməyəm. Əslində elə deyil. Fərqli yanaşma ola bilər. Yetər ki, dəyəriniz bir olsun. Amma bir problemə fərqli yanaşma olanda siz bir-birinizi tamamlayırsınız. Yəni bugünkü gündə də bu işin emosional tərəfində bəli, mənə çox dəstək olur. Və eləcə də biz də indi tək bizim ailə deyil ki, bizim çevrəmiz var, mənim işimdə çalışan əməkdaşlar var. Onlar hər biri sağ olsun, əlindən gələni əsirgəmirlər heç vaxt və dostlarımız var, yığışırlar. Vaxtı ikən bizə inanmayanlar indi qıraqdan baxır deyir ki, nə gözəl bu işi görmüsünüz. Onlar da başa düşürlər ki, bu mümkündür. Əslində yaxşı bir misal ortaya çıxır. Yəni biz də çalışmışıq bir işə köklənək. Yəni bir çox işlər olur, o deyir, çoxuna meyl edən qalar naqis. Yəni biz çalışmışıq bu işdən kənara çıxmayaq. Bu işi tam olaraq yerinə oturdaq. Sonra biz indi avokado məsələn dənirik orada. Hələ ki o da uğursuzdur. Baxıram ki, avokado yetişdirməyə çalışırsınız. Uğursuzdur, yetişmir də. Amma bir-iki üsulumuz da var ki, ümid edirəm alınacaq, amma baxarıq. Yetər ki, ən çətin addımı biz artıq atmışıq. Ən çətin anları yaşamışıq, yəni təcrübə olaraq. Bundan sonra eynisi baş verərsə, əlbəttə çətindir, amma belə deyək də, bizim emosional tərəfdən yanaşmamız artıq fərqli olacaq. Ümumiyyətlə, nə qədər bir zaman tələb eləyir bunu yetişdirmək? Məsələn, tutaq ki, sahədə olmaq sizin, bəlkə xanım gedirmi, bilmirəm, dedi sahə işləri sizdədir. Əlbəttə, zaman ilkin olaraq ildə mən bilirəm ki, 60-65 min kilometr yol sürürdüm. Çünki hər gün Siyəzənə gedib gəlirdim. Ailəm 1 saatlıq yol idi mənim evimdən. 1 saat 10 dəqiqə. İlk 3-4 ilimdə demək olar ki, hər gün gedib gəlirdim. İşlər oturduqca, oradakı əməkdaşlar işləri, aslıq müəyyən vəzifələri öz üzərinə götürdükcə mənim də işim təbii ki, rahatlanır. Mən başqa bir biznesin başqa bir aspektlərini fikirləşməyə başlayıram. Amma bir bitkinin bu gün soruşsaz ki, neçə ildən sonra məhsul verir və yaxud neçə ildən sonra artıq maliyyə baxımından əlverişli olur. Bu üsuldan asılıdır. Mən öz üsulumuzdan danışım. Bizim üsulda bu ikinci ildən artıq maliyyə baxımından əlverişlidir. Çünki biz birinci ildən məhsul ala bilirik bu öz yanaşmamızdan. Amma buna da biz 5 il sərf elədik ki, bu nəticəyə necə gəlib çıxaq. Amma ilk 5 ilimizdə bu yox idi. Yəni ancaq ziyan idi. Çünki müxtəlif üsullara əl atırdıq və uğursuz nəticələr çox idi. Bəs ilk illər o deyirsiniz, hər gün gedirdim. Bu biraz çətin olmurdu prosesin özü? Çünki xanım da gedirdi, yoxsa tək gedirdiniz? Yox, tək gedirdim. Xanım da gedirdi, amma xanım daha çox işin ofis tərəfində işləri icra edirdi. Həmin o yazışmalar idi tədarükçülərlə və s. Soruşsaz ki, niyə hər gün gedirik? Çünki biz hər bir işi orada özümüz etdik. Hətta bəzən traktorda özümüz sürürdük, oranı özümüz düzləyirdik. Çünki maliyyə vəsaitimiz məhdud idi. Biz hansı bir şirkət çağıraq ki, sən sahəmizi belə deyək də abadlaşdırmaqda köməklik göstər və yaxud da suvarmanı çəkməkdə köməklik. Xeyr, suvarmanı da belə özümüz qurmuşuq. Sadəcə bir nəfər çağırdıq bir günlük ki, xərti olaraq göstərsin ki, nəyin harda yerləşdi. Çünki suvarma bu işin 50%-idir. Suvarmanız dəqiq olmalıdır, orada verdiyiniz mineral dəqiqliklə getməlidir və biz hər gün orada bu reseptlərin yazılışıyla məşğuluq. Çünki bitkidir də, bu gün insan kimi hansısa bir vitamini çatışmırsa, sən ona anında reaksiya verməlisən və yaxud da yenə dediyim kimi mövsümü qaçıra bilərsən. O suvarmamıza çox belə deyək də diqqət yetirmişik ilk gündən və bugünkü günü də orada reseptləri demək olar ki, hər il biz təkmilləşdiririk hər çeşidə görə.
Bu da özü bir kimyəvi bir yanaşma tələb edir. Yəni bunu da xaricdən almırıq. Bunu biz oxuyaraq, tətbiq edərək özümüz bu nəticəyə gəlib çıxmışıq. Bir gün orada bizlə çalışan əməkdaşlar var ki, artıq onları özləri bunu tətbiq edirlər. Heç mən artıq əvvəlki qədər belə deyim, gündəlik bunu izləmirəm. Çünki etibar edirəm və müəyyən bir bizim yanaşmamız var. O yanaşmanı onlar kopyalayıb tətbiq edirlər. Deməli, müəyyən bundan əvvəlki işinizdə idarəetmə vəzifələrində çalışmısınız və bu gün də əməkdaşlarınızla bağlı hər məsələdə tez-tez onları vurğuluyursunuz. Maraqlıdır, idarəetmədə yanaşmanız nədir ki? Çünki bəzən deyirlər ki, işçidə günah yoxdur. Əgər bir işdə problem varsa, idarəetmə düzgün olmalıdır. İdarəetmədə yanaşmanız nədir ki, işçilərinizdən bu gün razısınız? Yanaşma odur ki, səhv oldusa, bu mənim günahımdır. Uğurlu addım oldusa, bu onların addımıdır. Bu yanaşma çox gözəl nəticə verir. Çünki mən orada əməkdaşlarım, mən həmişə demişəm ki, mən bu işi səhvlə başlamışam. Mən bu gün sizə əgər bu şəraiti yaratmasam, siz həm burada öyrənməyəcəksiniz, həm də ki, istədiyiniz nəticəni çıxarda bilməyəcəksiniz, yenilik verə bilməyəcəksiniz. Bizə yeni nəfəs lazımdır. Yeni nəfəs üçün denəməliyik biz. Bəzən gəlirlər ki, müəllim, bu uğursuz oldu, bunu gərək biz eləməzdim ki, narahat olmayın. O sizin uğursuzluğunuz zaten bunu mənimlə bölüşürdünüz. Mən də bilirdim ki, bu uğursuz ola bilər. Bu sizin uğursuzluğunuz deyil. Siz davam eləyin. Bir də görürsünüz ki, nədəsə qənaət elədilər, nədəsə daha çox, hansı addımı daha çox verimli oldu. Bu artıq onların uğurudur. Mən ona görə istəmirəm ki, bu şirkətdə bu gündən sonra hər hansı bir atılan addım mənimlə bağlı olsun. Şirkətlə bağlı olmalıdır. Burada mən də çalışmasam, həmin orada bu gün olan əməkdaşlar da çalışmasa, bizim üsulumuz hər zaman orada yaşamalıdır və bəhrəsini verməlidir. Siz işçi seçimində nəyə diqqət edirsiniz? Çünki hiss olunur ki, o həssaslıq da var məncə. Var, ilk öncə öyrənməyə meyilli olmalıdır. Çünki bugünkü günü içi mən daxil orada bizə hazır bir əməkdaş gəlməyib. Hamı gəlib orada öyrənib. Çünki sahə yenidir, mavi gilə sahəsi olmayıb. Məcburən hamı gəlib orada öyrənməlidir. Və inandırım sizə, orada bizim elə bir kadrlarımız var ki, onlar kimsə ambardan gəlib, amma bir gün suvarmada işləyir. Çünki aşırı dərəcədə entuziyazmı var insanın. Hər an nəyisə öyrənmək istəyir. Və orada bir dənə də bizdə qayda var ki, vəzifəsindən, yerindən asılı olmayaraq, hər bir insan bu işdə töhfə verə bilər və digər şöbəyə mi deyək, digər vəzifədə çalışan əməkdaşa öz töhfəsini vermək borcudur. Yəni, bir gün siz hansısa bir səhvi görürsünüz, amma bu mənə aid deyil və yaxud da əksinə orada gözətçi, mühafizə gəlib mənə nəsə deyə bilərsə, mən tərəfdən bu pis qarşılana bilər. Belə bir mühit yoxdur. Bir gün mühafizəçi, bir gün elə bir an ola bilər ki, bizim qapımız həmsə açıqdır hamıya, daxildə. Kimin nə fikri varsa desin. Yetər ki, bu hamımızın, ona elə olanda işçi həmişə uğurun bir hissəsi kimi özünü hiss edir. Və onu daha da çox gələcəkdə motivasiya edir, daha da çox istəyir ki, bura nəsə bir töhfə versin. Mən onun tərəfdarıyam və bugünkü gündə mən inanıram ki, bugün mən ötən illərdəki qədər ora getməsəm də, demək ki, ehtiyac yoxdur və bu gün o əgər eyni nəticəni və yaxud ondan daha yaxşı verirsə, demək ki, yanaşmamız düzgün olubdur. Deməli, səhifənizdə fikir verirəm, orada qeyd olunur ki, kim istəsə onlar üçün də bu mavi gilə bağının salınmağına kömək edirsiniz. Bəli, doğrudur. Deyək ki, bir nəfər mavi gilə bağı salmaq istəyir, hardasa deyək ki, 1 hektar ərazidə. Bunun üçün onun nəyə ehtiyacı var? Nə qədər maliyyə və nələri öyrənməyə ehtiyacı var? 1 hektar bağı bugünkü günü belə deyək də bizə əlverişli üsulla salmaq hardasa maliyyəti 80.000 manata başa gələcək. Amma bu gün dövlətimiz tərəfindən subsidiyalar da verilir və əkin subsidiyaları var burada bir dəfəlik 20.000 manata qədər intensivlikdən asılı olaraq bu da bir maliyyə alətidir.
Amma 1 hektar yetərli deyil ki, sən biznesdə, çünki orada müəyyən bir xərclər var ki, onlar sabitdir. Hektarın böyüdükcə o xərclər o sürətlə böyümür də. Ona görə yaxşı olar ki, 1 hektardan daha çox. Çünki 1 hektarla bəli, mən özüm başlamışdım orada, sırf mən özüm bu bağın üstündə idim və heç bilmirdik ki, bu uğurlu olacaq və yaxud da uğursuz olacaq. İnamımız var idi və müəyyən bir məntiqli addımlarımız var idi. Hansını ki, tətbiq eləməkdən. Bugünkü gün onların belə deyək də, Lordildə desək başı daşa dəyməsin deyə və biz uğurlu addımlarımızı onlarla təmənnasız bölüşməyə hazırıq. Minimum nə qədərlə başlasalar yaxşı olar? 3. 3 hektar daha yaxşıdır. Deyək ki, bir nəfər açmaq istəyir, maliyyəsi də var. Bəs ona bizneslə bağlı hansı məlumatı verirsiniz ki, nələrə hazır olmalıdır? Ümumiyyətlə bu biznesdə risklilik ehtimalı nədir? Neçə faizdir? Bu biznesdə risklilik ehtimalı bir amilə bağlıdır. Sizin biznesin nə qədər bağlı olmağınız. Yəni mən 3 hektar bağı salım, bunu kiməsə həvalə eləyim, mən o adamla bəri başdan deyərəm ki, heç məşğul olmayın. Yox, əgər özü gündəlik məşğul olacaqsa, o diqqəti ona verəcəksə, orada risk demək olar ki, 10-15% arasıdır. O 10-15% da birisi nəyin riskidir? Elmi savadın bir riskidir. O göstəricinin də. O göstərici də yetərincə varsa, o risk də sıfıra bərabərdir. Ona görə, çünki bugünkü günü 2016-da bağ salmaqla 2026-da bağ salmaq arasında böyük bir fərq var. Yəni risk olub-olmaması tərəfindən yanaşırıqsa, artıq məlumat mübadiləsi o qədər tezdir ki, istənilən məlumatı istənilən anda ala bilirsən. Böyük bir bizim 10 il qabaq elədiyimiz səfərlərə də hamısına ehtiyac yoxdur. Son olaraq ilin iş adamı seçilməyinizdən də istəyərdim danışaq. Özünüz müraciət etmişdiniz yəqin. Tutaq ki, bu müsabiqə əvvəlki illərdə də olub. Əvvəl müraciət etmisinizmi? Ümumiyyətlə birinci dəfə idimi? Özünüzü orada gördüyünüz dövr nə zaman oldu? Əlbəttə, ilk dəfə istəmişik müraciət etmək 2-3 il öncə. Sadəcə olaraq mövsüm yaxşı deyildi. Biraz başa düşdüm ki, bu dəqiqə bizim fokuslanacağımız bir addım deyil də. Hər ildə saxlayırdıq. Bu il sadəcə olaraq mənim keçmiş sinif yoldaşım dedi ki, sən niyə vermirsən axı sənədlərini? Çox uğurlu layihəniz var. Bəs siz də sənədlərinizi göndərin. Səbinə xanım elə bizə ilk gündən tanış elədi ki, biz Ernst & Young'da bu adamlara sənədlərinizi göndərin, baxsınlar. Biz elə müraciət elədik. Sadəcə mənim ilk sualım oldu ki, biz həyat yoldaşımla birgə başlamışıq. Siz də ilin iş adamı deyirsiniz. Bu iş adamları oldu. Dedilər ki, heç bir orada bir kriteriya yoxdur. Əlbəttə ki, sənədləri verə bilərsiniz ikinizin adından. Biz göndərdik, ilkin mərhələni keçdik və sonra müqəddəratını bilmək olmur da. Yəni biz inanırdıq, amma orada yetərincə çox gözəl şirkətlər var idi. Əla uğur hekayələri olan insanlar var idi. Burada mən düşünürəm ki, xırda bir detallar rol oynadı. Yəni 19 finalçı var idi. Onların hər biri maşallah biri-birindən yaxşı idi, yəni biznes baxımından. Amma sizin hekayəniz də maraqlıdır. Bir də yəqin ki, o həyat yoldaşının bir yerdə bir uğurlu biznes qurmağı çox da görülən bir hal deyil. Ola bilər, amma mən sizi inandırım, uğursuz olsaydı bu biznes, onlar hamısı keçəcəkdi ikinci plana. Bəli. İşin uğurlu tərəfi və mən düşünürəm cəlb edən tərəfi odur ki, Azərbaycanda ilk mavi gilə istehsalıdır. Və onun o çətinlikləri, bu gün də onun əlçatan olması bazarda bizim şirkət sayəsində bu böyük bir rol oynadı. Və sonra təbii ki, siz vurğuladığınız amillərdir. Yəqin ki, bir amildən asılı olmur da, hamısının toplamında olur. Doğru, toplamdır. Son olaraq onu da soruşum. Ümumiyyətlə, hədəf nədir bugün olaraq bizneslə bağlı? Çox gözəl sualdır və bizim bugünkü gün bu sualı mənə Ernst & Young'da da vermişdilər. Bizim deməli hədəfimiz ilk olaraq Azərbaycanımızı mavi gilə, dünya mavi gilə bazarında tanıtmaqdır və bunu da uğurlu olaraq bu addımlar atılır. Əlavə olaraq burada uğurun tez bir nəticə verməsi üçün Azərbaycan mən düşünürəm ki, 6 ay ardıcıl məhsul verməlidir və bunu da biz sınaqdan keçirmişik. Artıq martın 27-sindən biz məhsul yığmağa başlamışıq. Bu özü bir
uğurlu bir addımdır və belə deyək ki, elmi təhqiqat, kiçik elmi təhqiqat apararaq bu nəticəni biz əldə eləmişik. Və bugünkü gündə biz rahat deyə bilərik ki, Azərbaycan ola bilsin yeganə ölkələrdən biri olacaq ki, 8 ay mavi giləni tədarük edə biləcək. Bu bizim belə deyək, 5 illik planımızdır. Daha uzağa baxsaq, biz 3 böyük mavi gilə proqramı var. O proqramın üzərində biz çalışırıq indi beynəlxalq partnyorlarla və bura böyük bir gilə meyvə brendinin gətirilməsinin tərəfdarıyıq və o sahədə də bizim hal-hazırda uğurlu belə deyək, addımlarımızı atırıq və inanıram ki, yaxın gələcəkdə bir məlumatı da paylaşacağıq biz. Ümid edirik ki, o qeyd etdiyiniz o bizneslə bağlı arzularınız da qarşıdakı illərdə reallaşacaq. Əsas odur, Mehri xanımla o gücü bir yerə vurmağı bacarırsınız və sizə uğurlar arzulayırıq. Həm biznesinizdə, həm də may ayında Monakoda keçiriləcək. Bugün Azərbaycan üzrə 2026-cı il üzrə ilin iş adamı seçildiniz. Monakoda isə 75 ölkə arasında artıq o ölkələrin qalibləri arasında bir belə deyək də müsabiqə keçiriləcək və orada da sizi qalib görməyi arzulayırıq. Çox sağ olun. Biz də inanırıq ki, biz layiqincə təmsil edəcəyik və görək biz ora ciddi yanaşırıq. Biz də sizə çox böyük uğurlar arzulayırıq və ümid edirik ki, oradan da qalib kimi dönəcəksiniz. Çox sağ olun. Çox sağ olun dəvətiniz üçün. Sağ olun. Çox sağ olun, xoş oldu sizlə həmsöhbət olmaq.